düşmənin ov bircə dəfə ovmaq lazımdır ağzını, burnunu ki, yerində otursun, öz yerini bilsin. Dövlət Səfərbərliyi Xidmətinin yaydığı məlumata görə, bugündən etibarən Azərbaycan ordusunun ehtiyatda olan hərbi qulluqçuları təlim keçmək üçün çağrılır. Stat. Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununa əsasən hərbi vəzifəlilər ehtiyatda olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağrılırlar. Azərbaycan Respublikası Səfərbərliyi və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti tərəfindən ehtiyatda olan hərbi vəzifəlilərin müxtəlif ixtisaslar üzrə təlim toplanışına çağrılması həyata keçirilir. Statın sonu. Biz də Kanal 13 olaraq paytaxt sakinlərindən soruşduq. Səfərbərliyi elan olunarsa, cəbhəyə getməyə hazırsınızmı? Baxın, bu gün səfərbərliyi elan olunub və müharibə gözlənilir. Buna münasibətiniz necədir? Mən özüm müharibə veteraniyəm. Qarabağ müharibə veteranı. Mən bu gün baxıram, hamı bir nəfər kimi bu müharibədə iştirak eləməlidir, bəs sağlar. Sizcə torpaqlar müharibə yoluna alınmağı şərtdir? Başqa yol yoxdur. Hər bir kişinin borcudur ki, bu müharibədə gedib iştirak eləsin. Yəni, mənim doğrusu yaşım çatmır, amma yenə də müharibə olsa getməyə hazıram. Düşmənin ov, bircə dəfə ovmaq lazımdır ağzını, burnunu ki, yerində otursun. Öz yerini bilsin. Əlbəttə ki, biz Azərbaycanlıların hər birimizin borcudur. Mən görmə qabiliyyətim az olmağına baxmayaraq, mən özümü belə hazıram. Bugün mənim qardaşım da, yəni səfərbərliyi ilə bağlı çağırıblar, qardaşım da gəlir. Bugün səfərbərliyi elan olunur və bir çox gənclərimiz də artıq müharibəyə girməyə hazırdırlar və müharibə gözlənilir. Buna münasibətiniz necədir? Bəli, müharibədir. Deyir, aslanın ərkəyi dişsiz olmaz. Biz hər zaman qadınlar döyüşə getməyə hazırıq. Sürünə-sürünə yaşamaqdansa ayaq üstə ölmək ondan yaxşıdır. Yəni siz də vətəndaş olan müharibə olmağını istəyirsiniz? Bəli, bəli. Bu günləri siz və sizin yaxınlarınızdan hərbi komissarlığa çağırış edən olmuyor? Mənim yaxınlarımdan yox, mən özüm xidmət eləmişim. Bugün səfərbərliyi elan olunub, müharibə gözlənilir. Buna münasibətiniz necədir? Laf yaxşı, əla. Lazım olsa mən də hazır getməyəm. Bəs bugün bir çox hərbi komissarlıqdan bir çox insanları çağırış olunub. Siz bəli. Və yaxınlarınız dəvət olunmuşsunuz hərbi komissarlıqlara? Olub, bəli, bəli, olub. Yəni sizcə torpaqlarımız müharibə yolu ilə alınacaq, yoxsa sülh yolu ilə alınacaq? Sülh yolu ilə alınsa daha yaxşı olar. İndi elə olmayan tərzdə, yəni biz həmişə hazırıq ki, bu nə cür olur olsun, özümüz müharibə yolu ilə almağa hazırıq. Bugün səfərbərliyi elan olunub və müharibə gözlənilir. Buna münasibətiniz necədir? Olmağımız məsləhətdir. Bəs 30 ildir sülh danışıqları, sülh yoluna alınması? Vermirlər də. Sizə müharibə şərtdir? Şərtdir, şərtdir. Olmağa məsləhətdir. Bugünkü torpaqlarımız azad olunmalıdır. Qarabağımız azad olunmalıdır. Allah əskərlərimizi qorusun. Lazım olsa biz də orada iştirak etməyə hazırıq. Bir çox hərbi komissarlıqlardan bugün gəncləri artıq hazırlıq dəvət edirlər bəli. Və bu təlimlər başlayıb. Siz və sizin yaxınlarınızdan dəvət olunurlar bugün? Dəvət olunmayıb. Mən özüm də yazılmışam səfərbərlik xidmətinə və bugünkü gün torpaqlarımızın azad olunması üçün biz hazırıq vuruşmağa.